abay məşhur roz məsələsində xətan məşhur bir şəkil cəhətdən həm yemək içmək cəhətdən mən bir qança il burun bir nimini anladım. Hətta Türkiyədən çox-çox ustazlarınki bu şu ən yemək içməkdən çəkiləndiğən axı bir rozu bir ayı Müslüman İslam dünyasında istatistiklarda ən köp tamaq yıldığan aytıq şu qılıqdan. Əslində belki dəl əksici buluşu tələb qılınan bir ayda aşı yemək içmək mi? Ramazandan sırtı da yenməyidiğən damaqlarını yeydiğən və ən isilini yeydiğən aşında yemək içmək ki acayip bir nimberdiğən bir ayı şəkili kəp qılıb bu rozunun əqiqi hikməti tələb qılınan nəsə yoxab gitib şəkili qılıb xud bir pul biz bəzi bir bayram oxşaş faaliyyət qutulunduğun. Aşında bir xil nimi kirib qalğan dıqı və bunun çoxum əl qılınışı gərəkdik doğruluq. Maqalələr və nimlər izləğən təmdə var. Müş axırda sil tilqəlib ötkən bu məsələ xətən bir ciddi məsələ. Bu sil müşu, hazır yüzünlü vatımız, yadaldırışq yüzünlü vatımızlə. Müşu İstanbul'daki məsələn 10 luğan kişilər, müşu Quran kursları, bu nəslərinki sahibləri, ya ki şu yerdə elib berilib atqan nəsilçə, aşı tələb qılınğan, qayı yitib atqan bir şəkildə bulub atamdı, ya ki qaysı şəkildə həmdi. Ruhi elib etilgən şu qari yetiştiriş, qari qulaycı şunda şəkildə mən atamdı. Ustaz qanda olsa şagit ayına yetişib çıxıb deyib xulasılsam, belki miterlik oluşu mümkün. Bugün ki, dək muşunda bir halətdə yaşavutimiz, enən aldıdır ki, küllərimiz mi, bir az yaxşı olsun mu? Dikin yaxşı emezdi. Çünkü erkin itikad, erkin ibadet, erkin bir nefes. Hoş. Ki irşenme gendik. Hoş. Bu mesuliyet birinci olup biz halkın mesuliyeti. Biz Müslümanlık davasıyla adamların mesuliyetiydi. Bu halkı bilmeydi değildi. Bu halkı... Ben millet karakterlik, ben millet karakterlik demek için. Hoş, hoş. Millet, biz bir bütün millet oluşu bilen tayaktan biz yedik. Onda o kavatı bu tayak reddiye öğreç, bu milletin mesuliyeti. Hem de kas bir medresi olsun, ya ki mektep olsun, kas yakın doğup kalsın, bu milletin kimliki gibi kirlik kalıp, milletin ki akidesini hürmetle, medeniyetini güçlendirdiğin halette elip verilse, bu netice çıkıyor. Eğer milletli kar yok, onun olan mı karım yok, paketle muşunu kıp koysam, benim mesuliyetim tüy değilse, kim kılır bu mesuliyet? Bunun sual, bu sual cevap da piş lazım. Sıldı mı kaçtılar, ben mi kaçtım, yani biz mi kaçtı? Peygamber kemmeydi bizim yol başladığı. Biz Mehdi ile kaçan kele gidip karab otlamayız. Ama bizde örnek var. Sahabeler örnek var. Tabiiller örnek var. İslam tarihinde Nurgullan Salahiddin Eyyubi koşuyor, Muhammed Fatih koşuyor, Sıkbura Khan koşuyor, Sabit Damallam, Sağuni koşuyor, Abdülkadir Damallam kadar Nurgun bizge örnekler var. Aş örneklinin ki yolunu mağıdıgan, şunun yolunu davumlaştıralıydıgan, aşkıl ideya veren, hiçbir çıkıdan evlat terbiyelse geldiğimiz mesuliyetini atakıyan bölümümüz. Eğer o yok, yılge kılıp, Bağla yoktan arasında nemiş kıldığınızda 6 yılda Kur'an yadılattım de ya tüzük karı olmadan ya bir ekidiz cahidi olmadan ya bir milletke ya ki din eskatmaydıgan bir adam çıkıp kalsa o birinci mesuliyetini aç kişinin kıyığa adamla üstü gelişi lazım. Çünkü ustaz kan da olsa şagitinin hali şunçede köp çıkıp.